Salamlar, saygılar, əziz, hörmətli izləyənlər. Hər vaxtınız xeyir olsun. Yeni bir proqramla xidmətinizdəyik. Dostlar, bu günləri ən önəmli mövzulardan sizə danışacağıq. Və bu mövzular ibarətdir. Məhbuslarımız 2 dənə yenidən hadisə bizim milli fəallara baş veribdir. Əl cümlə Kərim Bokseri yenə də yenidən tutdular və İran hakimiyyəti onu həbs elədi. Çox təəssüf ki, bu mövzu bizi çox sarsıdır, çox narahat edir ki, niyə bizim milli fəallara bu cür hər gün təzyiqlər və fişarlar vardır. Yəni Azərbaycanın milli hərəkəti nə qədər aktivləşir, nə qədər gündəmə gəlir, evləndə təzyiqlər də çoxalır. Kərim Bokser bizim milli mübarizlərimizdəndir, bizim qəhrəmanlarımızdandır. Onlar dəfə bu tutuqlanıbdır və hər ilə həftənin o başında da, bu başında da yazığı azad edib, yenə də yenidən tuturlar. Kərim Bokser nə iş görür? Hansı silahlı mübarizəni aparır? Hansı hakimiyyətə təhlükə yaradır? Ancaq heç təhlükəsi, heç nə bunun silahlı mübarizəsi, heç nə mədəni bir milli fəaldır ki, bizim mədəniyyətimizdən, kültürümüzdən, Urmu gölümüzün qurumağından həmişə söz açır və danışır. Çox təəssüfləndik, çox belə narahatçılığımızı bildiririk və bütün milli fəallarımızdan xahiş edirəm, rica edirəm ki, onlar ki, Sazmanı Beynəlmiləlliyə əlləri çatır. Bu səsimizi, harayımızı, Kərim Bokserimizi və Tahir Nəqəvimizi ki, Tahir Nəqəvinin də haqqında danışacağım. Tahir Nəqəvi də beynəlxalq təşkilatlara çatdırsınlar. Dostlar, Tahir Nəqəvinin xanımı gedirmiş mülaqata, bayram mülaqatı qoya verirmişlər. Buna zəng vururlar ki, güya gəlsin bimaristan təcrişdə, bimaristan şəhədadır, nədir bilmədim, adı yadımdan çıxdı. Ora gəlsin və orada bunun bimaristan pulunu töhsün, ta eləyə bilsin bunu orada bimaristandan istifadə eləsin. Buna baxın, dünyanın əcibə və qəribə işlərindəndir ki, bunlar bimaristanı da Zindaninin ailəsindən pulunu alırlar. Görün, bunun ailəsi, əlbəttə Tahir Nəqəvi bəyin ailəsində pul cəhətindən problemi yoxdur. Şükürlər olsun, çox sevinirik bu hadisəyə, bu məsələyə ki, Tahir Nəqəvi özünün çoxlu pulu vardı, sərmayəsi vardı, filanı vardı. Ona görə onun pul problemi yoxdur. Amma bütün Zindanidən pul almaq, Zindaninin ailəsindən pul almaq, bizim zindanlarımız vardı ki, gecə çörəyinə möhtacdır. Ay əzimi qədimin 1 qram, 1 qəpik dərəmədi yoxdur. Necə yaşayırlar bunlar bu zindanı? Həqiqətən adam dəhşətə gəlir. Yəni bu cəllad, qəddar hakimiyyət nə zad edir? Bu çatır, bu ki istəyir pulu tökə, pulu tökəndə bunun mobilinin əlində görür, deyirsən məmurlar tökülür bunun xanımının üstünə və oğlu Ayhanın üstünə ki, siz niyə mobil gətiribsiniz? Mobili da sən yolda əlində, hamının əlində olur mobil. Sən istəyirsən əks götürəsən, nəmnə qayrasan, falan eləyəsən, behman eləyəsən və o yəni bir qədri bunlara hücum eləyirlər, azca qalırlar, vuralar, millət etiraz edir. Millət pastarların əlindən alır ki, ay qardaş, siz bu ailə ilə bunun ailəsinin başçısını tutubsuz, həbs eləyibsiniz. İndi niyə bunu ailəsini bu cür fişar gətirirsiniz, təzyiq eləyirsiniz, filan eləyirsiniz, behman eləyirsiniz. Hər halda bu hadisə bizi də yenə də narahat etdi. Bütün insan haqlarından, bütün dünya təşkilatından, bütün hüquqi bəşərdən
insan haqlarını müdafiə edənlərdən istəyirik ki, bu bizim səsimizi, harayımızı lazımi orqanhay hüquqi və insan haqlarını müdafiə edən təşkilatlara çatdırsınlar və BMT-nin o nəzdində olan o insan hüquqlarını müdafiə edən, insan haqlarını müdafiə edənlərə çatdırsınlar. Hər halda bütün zindanlarımıza azadlıq arzu edirik. Bu 2 dənə zindanlarımız ki, xəstədir. Ondan hər ikisi də təəssüflə xəstədirlər. Həm Kərim Boksər, Kərim İsmailzadə adından ki məşhurdur. Əlbəttə biz Kərim Boksər Azərbaycan Milli Hərəkətindən adından çağırılır. Bu hər ikisinə azadlıq arzu edirəm. Ümid edirəm ki, İnşallah tezliklə Allah bunlara şəfa versin və Allah Cumhuri İslamiyə də şəfa versin. Bunu ya öldürsün, bir dəfənli aradan aparsın, ya buna şəfa versin ki, ağla gəlsinlər. Elə inqilabın əvvəli insanların yadına düşür ki, gülləpə alırdılar. Ondan sonra falan eləyirlər. Bu haqda da bugünkü proqramımıza aparırıq hər çərşənbə günü. O ay düşdür Yahyayı bu haqda danışacaq dostlar. Yəni bu günləri 2 konu ilə xidmətinizdə olacaq. Əlbəttə 3 konu ilə İranda nə baş verir, İranda baş verən cinayətlər, İranda və Azərbaycanın milli hərəkətindən də ay düşdür bir 10-15 dəqiqə danışacaq. Sonra 3-cü proqramımızın mövzusu Kürdlər Suriyədə niyə xəli silah oldular və niyə onlar müqavilə imzaladılar Suriyə dövlətindən və bu haqda da danışacaq. Ay düşdür, çox sağ olun ki, bizə qatılıbsınız, bizim dəvətimizi qəbul edibsiniz və Az Səs News TV-dən də təşəkkür edirəm ki, bu zəminəni bizə yaradır və dostlar, xahiş edirəm onu dostlarınıza linkini, onu subscribe edin və linkini dostlarımıza paylaşın. Ta eləyə bilsin çoxlu insanlar bizi izləsin. Sözü verəcəyəm elə Ay düşdür Yahyaya. Çox danışmayacağım. Mən biraz çox danışanam. Çox üzr istəyirəm dostlar. Ona görə indən belə daha az danışacağım. Ay düşdür Yahyaya söz verəcəm. Ay düşdür, xoş gəldiniz. Çox sağ olun ki, bizim təklifimizi qəbul elədiniz, ta xidmətinizdə olan. Buyurun. Teşekkür ederim Ay Süleyman'ı. Yok benim için çok hoştu sizin danışmalarınız. Hamısı xəbərdir, gözəl xəbərlərdir. Teşekkür edirəm. Mən də sizin xəbərlərdir, bəzi acı xəbərlərdir. Bəli, mütəəssifانه acı xəbərlərdir. Mən də sizin kimi Az Səs TV-nin işləyənlərinə, zəhmətkeşlərinin hamısını təşəkkür edirəm. Belə bir imkan bizim için də hazırlayırlar ki, biz də millətimizlə danışa bilək, sağ olsunlar. Və eyni zamanda da bayram qabağıdır. Gözəl şeylərdən danışmalıyıq. Nə yazıq ki, bu bayram qabağı gözəl şeylər bilirsiniz, təbiət uyanır, güllü çiçəkli olacaq. Amma nə yazıq ki, biz burada zindandan danışırıq, ölümlərdən danışırıq və xətalardan. Kaş ki, belə bir şey olmasaydı. Ne yazık ki Cumhuriyet İslamı'nın zaten kurulduğu ildən bu tərəfə həmişə gəlib, hələ məxsusən bu o ləhzələr ki, millət biraz şadmanlıq edə bilər, millət biraz şad ola bilər, millət biraz hani biraz nə bilim günlərini xoş keçirə bilərlər. O günlərdə məxsusən o günlərdə baskını çoxaldır, fişarı çoxaldır və dediyiniz kimi hələ mənə belə gəlir ki, Cənab Süleymanı, Ay Pezeshkiyanın yəni reis cumhur seçilməsi tabii ki bir cəhətdən biz Azərbaycanlılar üçün müsbət yönləri var. Amma mənfi yönləri də az olmayıb. Ay Pezeshkiyan reis cumhur seçildikdən sonra sanki Azərbaycana baskı çoxalıb. Sanki Azərbaycana bəzi hadisələr daha da arttırılıb. Məsələn, futbolda görürük biz, Traktor Persepolis müsabiqəsində və ya dediyiniz kimi bu insanlarımızın tək tutulmasında, hamısında sanki bir artış var. Bu artış da bəlkə də bu rejimin, bilirsiniz, bu rejimin mütəəssifانه bu rejim
yaxşı bir rejim deyil. Yəni demokratik bir rejim heç bir zaman olanmaz da. Heç yoxdur. Əvvəldən demir ki, mən demokratik bir rejiməm. Yəni bu baskıcı, mərkəzci, yani merkezci, baskıcı bir rejim olduğu için gözdağı verir. Hele biz Azerbaycanlılara sanki gözdağı verir. Deyir ki, mən burada hakiməm. Mən istədiyim o at oyun edərəm. Elə ki, o məxsus, o uzun illərdir tartışdığı və qabağa apardığı rəsmi dilimiz dil farsçadır. Türkiye əslən inkar edir. Əcibdir ay Süleymani. 32 milyon insanı inkar edir. Bu dünyada görülmeyen bir şeydi. Yani Türklüğü inkar ediyor. Huviyeti, Türk huviyetini işte Türk'ün elinden alsın. Bak bu böyle görünmeyen bir şeydir. Yani bu hadise böyle təəccübdür ki, yani nece olur ki bir rejim 32 milyon insanı gözden çıkardır. Onlara karşı hani bir düşman gibi siyaset qabağa aparır. Mənası nədir bunun? Niyə bunu qabağa aparır? İnkar eləməyə çalışır. İstəyir inkar eləsin. Yox, belə bir şey yoxdur. Zaten başta 100 ildir bu siyaset qabağa aparılırdı. Ama inqilab olanda Azərbaycan bilirsiniz ki, nəhayət Təbrizdə bu inqilab səmərə yetişdi. Azərbaycanda bu inqilabın bir istilah təməlləri quruldu. 29 Bəhmən 1356'da. Yani ondan sonraydı ki inqilab. Azərbaycanın bir yerde inqilabın pişrovuydu. Qabaqda gidəniydi. Ama bu rejim heç bir zaman Azərbaycana şey eləməyib, yani yaxınlıq hiss eləməyib. Çünkü aciptir ki, bu rəhbərlərinin çoxu da Türk de varmış içerisinde. Ağay Musavi Erdebilli, Ağay Meşkini, Ağay özü, Seyyid Əli Xameneyi, ne bileyim Bazargan, onun yanında Ağay Mir Hüseyin Musavi, bunların çoxu Azərbaycanlıdır. Ama ne yazık ki Azərbaycana heç bir zaman yaxşı gözlə baxmayıblar bunlar. Tabii diyebilirsiniz ki bunlar Müslümandır, bunlar için İslam her şeyin üstündedir. Onlar için İslam her şeyin üstünde olabilir. Ama Azərbaycanlı öz hüviyetini saxlasın, öz hüviyetini neyləsin, yaşasın. Hüviyetin əsasında da Süleymani dil gelir. Dil bir milletin hüviyetidir. Eğer sen bir milleti yok eləyəsən, her şeyden qabaq dilinden başla. Dil yok oldu mu millet de yok olar. Dil yok oldu mu onun temeli sarsar. O yüzden görürük ki bu Azərbaycana o siyaset ki şah zamanı vardı. Eyni o siyaset qabağa aparılır. Əcibdir. Geçen programda da danışdıq. 46 ildir inqilabdan geçip 46 ildə hələ 15-ci maddə ki bize hiç olmasa o ümit verirdi ki öz dilimizde eğitim görəcək, öz dilimizde medreselerimiz olacak falan baxman olan hamısını neyniyib göz ardı edib. Hələ meclise getirir utanmadan ve kanun esasının maddesini mecliste ne işi var? Madde yazılıb. O şey icraya koyuldu. Hələ getirir meclise mecliste rədd olunur. Yani o da hesap şöyle rədd olunur. Mənə belə gəlir ki, hökm hökuməti de geldi. Çünkü mecliste Türk nümayəndəsinin sayısı az değil. 104'e karşı 130 nümayəndə. Yani bu gerçekten mesela Sokan Uydovlat Hanım muhaciri deyir ki biz bunu çok böyle geniş bir biçimde devletin programında bir layihə hazırlayırıq. Devlet bir layihə hazırlayırdı. O tərh idi meclis tərəfindən və hər hal. Yəni siz dedikləriniz qabağa aparılır mütəəssifənə Azərbaycanda. Dediğiniz kimi tutuklanırlar. Axı bir heysat eləməyiblər. Bunlar öz hüviyyətlərini istəyən insanlardılar. Bunlar dillerini, kültürlerini yaşatmaq istəyən insanlardır. Bilmirəm axı bunun belə harda bu suç sayıla bilər. UNESCO buna sahip çıxır. Sazman Milal Muttəhid Mənşur Cəhani Hüquq Bəşər buna sahip çıxır. Və əcibdir ki
belə bir şey, belə hamı gərək bunun tərəfdarı ola ki, millətlərin kültürü yaşansın, millətlərin kültürü şükufu olsun, millətlərin kültürü hani filizlənsin, daha da gözəlləşsin, daha da genişləsin. Ne yazık ki bu hadisə hamımızı üzür və mənə belə gəlir ki, bir yerdə də o şovenist deyək və ya onlar ki, mesela mərkəzgirədirlər, onlar ki, İran şəhridirlər. Axı İran şəhri bir neçə şəkildə də Süleymanı. Bir rejimin öz içində yerləşən İran şəhərlər var. O İran şəhərlər özlərini göstərmirlər, amma rejimin içində yerləşiblər. O İran şəhərlər zaten kabul edemirlər. Ona görə görürsən ki, elə hələ ağay Pezeşkiyanın reis cumhur seçilenden sonra görürsən ki, baskı da daha da çoxalıb. Bu da mütəəssifانه görünür. Hər şeydə görünür. Bir dənə söz xidmətinizə ərz edeyim ki, hansı da olur, həm hakimiyyətin içində biz pan-İranistləri görürük, həmin İrancıları görürük. Həm Şahın oğlunu müdafiə edirlər, həm də Cumhuri İslamını da müdafiə edirlər. Yəni bunlar hər ikisi Azərbaycan mövzusunda birgə siyasət aparırlar. Bunun illəti nə mənadır? Əslində Süleymanı, məncə elə bir-iki-üç dəfə də söhbət eləmişik. Bax, məncə əgər qərar olsa ki, İranda rejim dəyişsin, mən fikir edirəm, necə ki Muhammed Rıza Pəhləvi qoydu bir dənə təpsiyə, rejimi təqdim elədi mollalara, mollalar da bu rejimi təqdim edəcək Rıza Pəhləvinin əlinə. Yəni bunlar bir-birinin mükəmmildirlər. Millətin o hərəkətinə, əlbəttə o millətin o zaman təcrübəsi yox idi. İndi yeni bir təcrübə ilə. İndi bilirsiniz nə deyir? Deyir ki, məsələn, Şahın oğlu gəlir. Şahın oğlu hökumət istəyir, hökuməti ala əlinə. Hindidən Əla Həzrət, hindidən Dəmtəraq, Şahın tacını qoyurlar bunun başına filan eləyirlər. Amma millət bilirsiniz nə mənə deyir? Millət deyir ki, proqramın nədir? Sən nə istəyirdin? Sən nə? Yəni o zadı ki, Xumeynini ki ayda görürdülər, indi ayda görmürlər. Deyirlər ki, əmələn bizə indi sən proqram göstərsinə. Bir daha Süleymanı görürsən ki, radyo televizyon Cumhur İslamı'da yani Səda o Sima'da bir istilah yavaş yavaş hatta təbliğə başlayıblar. Yani Muhammed Rıza'nı təbliğ edirlər, Rıza Şahı təbliğ edirlər. Hatta əcibdir, bu rejimdən qopanlar demokrasi yolunu intikab edəmirlər. Bu rejimdən qopanların bir qismi. Bravo, sağ olun. İstedim ona diyeyim ki, yani Mehdi Nəsiri ki bir zamanlar biləxərə bu rejimin adamıydı. Bu rejimin adamı Xameneyinin müşaviri olub da. Nümayəndəsiydi Şeyhanda filan Bəhman. İndi o da olub şahçı. Ne bileyim bir sürü o insanlar ki hatta bir təəccüb eləmə. Bəzi mücahiddən qopanlar da şahçı olublar. Bəzi qədim solcular da şahçı olublar. Yəni bunlar hamısı təbliğ olur kimi təbliğ edirlər. Hamısı yığışıbdı zadın başına. Bəli, yığışıb ki şahçı olublar. Dəqiqən. Ona görə bu göstərir ki, biləxərə bəzi nöqtələrdə bunların müştərək zatları var, düşüncələri, fikirləri var. Azərbaycan məsələsində mən fikirləmirəm ki, Şah rejimi ilə rejimi vilayətin çox fərqli düşüncələri olar. Elə aşağı yuxarı düşüncələri birdir, elə ki rəsmi dil farsıdır, türkü dili. Sayt-ı Azərihada işləyən adam, Sayt-ı Azəriha vabəstə bir idarə ittilaatdır. Bunu hamı bilir. Bunu hamı bilir. Ağayev Vəhid Bəhmən oradan gəlibdir. Burada gəlib də Amerikada oturandan sonra Rıza Şah'a kudeta yolundan gəlməyibdi iş üstünə. Elə özü gəlibdi. Kudeta olmayıb. Yəni millət bunu seçibdi. Millət buna əl salıb deyib